Orucu xurma ilə açmaq sağlamlıq baxımından qat-qat faydalıdır. O vitamin və liflərlə zəngin bir meyvədir. Bununla yanaşı xurma qanda şəkərin miqdarını tənzimləyir, şirniyyat tələbatını qarşılayır. Ramazan ayında isə iftar süfrələrimizi bəzəyir. Möcüzəvi faydaları olan xurma haqqında belə bir deyim var. Xurma həm meyvədir, həm içkidir, həm dərmandır, həm də şirniyyat. Ümumiyyətlə, Ramazan ayı deyəndə məhsullar arasında insanın ağına elə ən birinci xurma gəlir. Ramazan ayında başlayır. Bəs bazarlarda xurmaya olan tələbat necədir? Ramazan ayı ilə əlaqədar xurmalara tələbat daha çox artıbdır. Xurmaların bizdə növləri daha çoxdur. Paskavoy var, çəkinlə var satışda. Mədinə xurması var, İsrail xurması var, Tunis xurması var. Ramazan ayına əlaqədar olaraq çeşidli xurmalarımız var. Bəli, müştərilər də bir dəqiqə onlara üstünlük verirlər. Yəni xurmalarımızdakı növbə növdür. İrandan gələn xurma, balaca xurma, sonra Mədinədən gələn biraz iri xurma, ondan daha irisi və İrandan ağ xurma, bir də ki Ərəbistandan gələn şu xurmalar. Qiymətlər də fərqlidir. Paçkada olan xurmalarımız 2 manat 40 qəpiyədən 2 manat 60 qəpiyə qiymət dəyişilir. Ofisi xurmalar isə hansı ki açıq kilo ilə satılır, onlar 7-8 manat arası dəyişilir. Ofisilər 11 manat, 13 manat arası. Ofisi İran xurması 6 manat, Mədinə xurması 24-26 manat. İsrail 25-dir, Mədinə var 22-yə, Mədinə var 18-ə, İran var 6 manat, 5 manat, hər cürə xurmalarımız var. Qiymətlər indi soruşacağım. Qiymətlər hər qiymətə var da. Qiymət bahalısı var, ucuzusu var. İndi kimə uyğun nədir, alacağım onu. Xurma aldım bəli bu gün. Qiyməti də yenə həmişəki kimidir. Bahalaşmıyor. Gedirəm xurma almağa. Oğlum oruç tutur. Yəni orucu xurma ilə açır. Xurma enerji mənbəyi olduğundan oruç tutan insan bu meyvə ilə qidalandıqda yorğunluq hiss etmir. Yüksək qida dəyəri olan xurma orqanizmi həm də uzun müddət tox saxlaya bilir. Antioksidantlar, vitaminlər, mikroelementlər var da tərkibində. Günlük bizim şəkərə olan ehtiyacımızın 85%-ni ödəməkdədir. Və bəlkə də yeganə meyvədir ki, tərkibi həm karbohidrat və həm də proteindən ibarət bir tərkibdir. O yüzden də biz bunu demək ki, tək iftarda deyil, məhz günə başlayarkən imsak vaxtı artıq bu cür doğru quru meyvə ilə başlamamız çox doğru olardı. Eyni zamanda düşünün, bir meyvənin tərkibindəki eyni zamanda protein, yəni zülal da vardır. Bu o deməkdir ki, biz uzun müddət tox qala biləcəyik və imsaka məsələn 3-4 ədəd xurma ilə başlayandan sonra təbii ki iftara da 1 ədəd xurma ilə iftarı açmaq olar. Bütün günü ac olan orqanizmi birdən-birə yükləmək zərərlidir. Bu həzm sistemində narahatlıq yaradır. Orucu su və xurma ilə açmaq isə bu kimi halların baş verməsinin qarşısını alır. Rauf Məmmədov, Emin Tağıyev, Səbuy Sadiq, Tələsər.